Son zamanlar ehtiyac duyulan sahələrdən biri də stilist sahəsidir. Elə bu məqsədlə də öz fərqli və kreativ təşkilatçılıqları ilə seçilən Eser Group bu dəfə də Air Charm'ın təşəbbüsü ilə dünyaca məşhur onlarca mükafat və nominasiyaların sahibi stilist Zuhra Suliyevanı Azərbaycana dəvət etdi. 8-9 may tarixlərində Alov güllələrində baş tutan seminarda 80-dən çox stilist və vizajist iştirak etdi. Eser Group şirkəti olaraq artıq 2 ildən çoxdur fəaliyyət göstərir. Fəaliyyətimiz dövründə müəyyən növ master klaslar təşkil etmişik və eyni zamanda reklam çəkilişlərdir, film çəkilişlərdir. Bundan əvvəlki xarici qonaqlarımızdan biri Musa Bingöl master klas tərəfindən həyata keçirdik ki, o sırf klasistika sahəsində. Hal-hazırki seminarımız isə Zuhra Suliyeva və Rəna Bayramovanın birlikdə hazırladığı master klas dərsidir. Zuhra Suliyeva Almatıdan qonağımızdır və Bakıya dünən təşrif buyurmuşdu, artıq bu gün tədbirdir. Xatırladım ki, Zuhra Suliyeva Görgükotun tələbəsidir və onun qızıl diplomuna sahibdir. Rəna Bayramova da həmçinin Görgükotun tələbəsidir və belə deyək, bu tip tədbirləri, master klas təlimlərinin, həmçinin müxtəlif dünya üzrə keçirilən yarışmalarda dəfələrlə qalib olub və ölkəmizi yüksək səviyyədə təmsil etmişdir. Dərslərdə nəinki nümayiş, eləcə də hər bir iştirakçı öz modelləri üzərində tapşırıqları həyata keçirdilər. Mən ilk dəfə deyil ki, Bakıdayam. Artıq üçüncü gəlişimdir. Məni dəvət etdiyinə görə Rəna xanıma təşəkkür edirəm. Təşkilatçılıq çox xoşuma gəldi. Şəhərinizi də, qonaqpərvər insanları da çox bəyəndim. Stilistləri məni qarşılamağı xoş idi. Həmkarlarımın mehribanlığı məni məmnun etdi. Xatırladaq ki, keçirilən master klas dərslərində 12 illik fəaliyyəti dövründə ilk seminar təşkil edən tanınmış stilist Rəna Bayramova vizaj üzrə, Zuhra Suliyeva isə saç üzrə olmaqla müxtəlif make-up və saç düzümləri nümayiş etdirdilər. Xanımlarımızın nəzərinə çatdıraq ki, əl işləri ilə hər kəsin rəğbətini qazanan Rəna Bayramovanın rəhbərliyi etdiyi Air Charm'ın daha bir filialı yaxınlarda fəaliyyətə başlayacaq. Bugünkü seminarımız çox uğurla baş tutdu. Zuhra xanımı mən dəvət elədim Azərbaycana. Çox sevinirəm, o bugün bizimlədir. Öz bildikləri bizimlə paylaşdı. Modelimizin saçı Zuhra xanıma aiddir, makyajı mənə aiddir. Stilistikanın sirlərinə dərindən yiyələnmək istəyənlər Rəna Bayramova belə seminarların ardı olacağını qeyd etdi. Gözlədiyim nəticədən də yaxşı nəticə aldım. Elə ki, bilet satışlarım dayandırdım. Ona görə ki, satışlar çox oldu. İnşallah bu seminara qatıra bilməyən stilistlərimiz, vizajistlərimiz növbədə görünsənlər seminarımıza inşallah onları dəvət edirəm. Sonda bütün iştirakçılar diplom və sertifikatla təltif olundular.